Namaz boş şeydir. Əsas ürəyin təmiz olsun. Yəqin ki, bir çoxunuz bu cümləni işlədirsiniz ya da ətrafınızda bu cümləni işlədən çoxlu sədin insan var. Həqiqətən də namaz boş bir şeydir və İslamda ən vacib buyurulan şey ürəyin təmizliyidir. Əlbəttə, xoş xislət, yəni sizin Ürək təmizliyi adlandırdığımız şey İslamda mühüm məsələlərdən biridir və Allah hər bir insanın xoş xislətli olmasını istəyir. Lakin bir insanın xoş xislətli olması istə onun namaz qılmamasına əsas vermir. Namaz İslamın ən vacib əməllərindən biridir və hər bir insan bu əməli yerinə yetirməlidir. Namazın vacibliyini başa düşmək üçün Qurani-Kermin Müddessir surəsinə baxmaq lazımdır. Müddessir surəsində Allah bizə deyir: Cəhənnəm əhlindən soruşurlar. Sizi cəhənnəmə daxil edən şey nədir? Onlar deyirlər: Biz namaz qılanlardan deyildik. Yoxsulu və fəqrə sədaqə verməzdik. Batil əhli ilə birlikdə birhudə işlərə dalardıq və tezə gününü inkar edərdik ta ki ölüm bizə yaxınlaşana qədər